Dəyərli dostlar, Saray qəsəbəsinin 3 sotda inşa olunmuş möhtəşəm bir həyət evi çəkib təqdim edirəm. Təmirə dair son tamamlanma işləri gedir. Satışda qalmayacaq bu ev. Təmir qurtarmamış satılacaq. Onun üçün də indidən sizlərə çəkib göstərirəm. 3 sotdadır, evin və torpağın çıxarışı kupçası var. 10 daş kürsü üzərində inşa olunub, dəyərli dostlar. 10 daş kürsü üzərində. Daxildə təmirdə abo işləri, divar kağızları filan işlər qalır. Baxın, bütün otaqlara keçid qoyulub. Evin yarıdan çoxu monolit beton istif oldu. Görürsünüz, alt hissələrdə betonlanıb. Həyəcanı sahəyə bir daha belə baxaq. Saray qəsəbəsində yerləşir. Yetər Şadlıq Sarayının arxa tərəfidir. Saray postuna 2 kilometrlik bir məsafədədir. Post ərazini bilənlər bilir. Mən daha dəqiq informasiya əldə etmək istədim. Deməli, Saray postuna 2 kilometrlik məsafədir. Yetər Şadlıq Sarayının arxa tərəfi əla bir ərazidir. Hündür rütubətdən kənar gözəl bir ərazidir. Görürsünüz, giriş hissə qranit gördüyünüz yerlər istif oldu, hörmətli izləyicilər. Laminatdır, qapılardır, divar kağızları işlənəcək. İndi gəlsəz, onlar zövqünüzə uyğun olaraq tamamlanıb təhvil verilə bilər. Qiymət isə 82 min manatdır. Baxın, görürsünüz, dekorlardan istifadə olunub. Televizor üçün stendi, yığılacaq stendi, kənarlarına kimi işıq xətləri atılıb. Geniş vitraj şəbəkə pəncərələrdən istifadə olunub. Qiymət qeyd etdiyim kimi tam təmirli formada 82 min manatdır. Burada belə bir ailə üçün nəzərdə tutulmuş yataq otağı. Bu otaqdan da arxaya keçid qoyulub. Bu otaq hardasa 4-ün 5 ölçülərindədir. Arxasına da beləncə keçid qoyulub. Kombi aparatı və kollektor sistemi orada yığılıb, görürsünüz. Daha sonra buradan mən sizə digər hissəni göstərim. Növbəti yataq otağı. Bax, deməli ağardılma işləri, malyer işləri həyata keçirilib, dəyərli dostlar. Tam şəkildə qurulması gözlənilir. 40-ın 40-a karkaz beton fundament üzərində inşa olunub. Əvvəldən axıracan cüt kubik çoxsu hamamın düşdüyü pəncərəni görürsünüz. Tək verir, bunda cütdür. Hər tərəfdən 40 santimetrlik divardır. Və ümumi mərtəbənin yekunda da beton kəmər atılıb, dəyərli dostlar. Evin və torpağın çıxarışı var. Qiymət 82 min. Saray qəsəbəsi mərkəzdə Yetər Şadlıq Sarayının Araz Marketin arxa hissəsi. Geniş bir küçənin kənarındadır. 522 nömrəli marşrut yolunun düzləri. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, hələlik.